Bugün Bakı şəhər Yasamal rayonu icra hakimiyyətinin qarşısında vətəndaşlar etiraz aksiyası keçirdi. Vətəndaşların etirazına səbəb bir neçə il bundan əvvəl Yasamal rayonunun Sovetski ərazisində dövlət ehtiyacları üçün sökülmüş evlərin əvəzində onlara verilən kompensasiyanın evi sökülən sakinlərə hissə-hissə verilməsi nəticəsində ev ala bilməmələri və bəzilərinin də hal-hazırda çöldə bayırda qalmasına səbəb olmuşdur. Biz cəmadı niyə belə avar eləyirlər? Pulumuzu versinlər. Biz oğlan evlərdən pulumuzu yox. Həmişə prezidentimizə, Mehriban xanıma da, İlham prezidentimizə də biz həmişə dəstək olmuşuq. Həmişə onlara dua eləmişik ki, sağlıq salamatlıq olsun, sülh olsun, müharibə olmasın. Yaxşı, biz burada dua eləyirik. Bizi niyə bu günə salırlar? Niyə bizim haqqımızı vermirlər? Mən möhtərəm cənab prezidentimizdən xahiş edirəm. Bu cəmadın haqqını versin. Bizim haqqımızı versinlər. Yeməsinlər bizim pulumuzu. Artıq şey istəmirik. Bu rüşvətxor məmurları burada oturmalı deyirlər. Oturmalı deyirlər. Hər dəfə gəlir biri 5 ay oturur, yığır altına rüşvətini, çıxır gedir. Bir də tikintiyə 10 min manat sərəncama pul istəyirlər. Getmişəm evin qupçusu ama deyir 10 min manat ver, gəl qupçu al. Heç şey olur. Hə, mən hardan verim 10 mini? Harda deyirlər sizə xanım? Binəqədi rayonu. Qeydiyyata düşmək istəyirəm, deyir 2 min manat ver, gəl propiskaya düş. Heç şey olur. Mən hara gedim? Heç kəsə diqqət vermirlər. Cəmaatın evlərini evində otura-otura sökdülər, cəmaatı çıxartdılar. Mən 4 uşaq anası, ev tapmıram, oğlanımı evləndirim. Elə şey olar, mən oturduğum içində dedi 2 saatı çıx evdən. Çıxmadın, sökdü, hamısını döktü evini. Mən nə edə bilərdim? Hamı küçələrdə qalır. Cəmaatın haqqını versəydilər, belə də olmazdı. Hamı evlərini yaxşı alardı, heç kəs də bura yığılmazdı. Heç kəsin keyfinə düşmür ki, artıq hər gün bura gəlsin. Sizin evinizi hardan sökürlər? Sovetskidan. Sovetskidan. Çingiz Musayevayı dalan bir ev altıdan. Hamı bizim kimi. Bütün həyətdəkilər hamısı. Yəni pul ala bilmirsiniz, yoxsa ev ala bilmirsiniz? Ev də ala bilmirik, pul da ala bilmirəm. Dörd uşağımı bunlar ama ayıq ev ala bilmirəm. Nə qədər ərazimiz var idi? Ərazimiz 42 kvadrat idi, amma artırmalarım var idi. Onları heç nəzərə almadılar. 42 kvadrata nə qədər pul verdilər sizə ki? Bunu elə yazdılar ki, heç bilmirsən pulu hara gəldi, hara getdi. Hərəsində kusok-kusok verirlər. O pulu tövbə versəydilər, bəlkə neysə eləyə bilərdim. Cəmaat küçələrdə qalır. Yəni hissə-hissə verdilər, neçə müddətə verdilər o pulu? Heç onu bilinir vaxtı. Özləri keyfini keçdir, elə deyirlər. Belə şey olar, cəmaatın haqqını niyə yeyirlər, bir-birə bilmək küçələrdədir. 42 kvadratı verici sənə necə? Kimlər var küçələrdə? 63 min pul verir də onu. 63 minə neyini? Öyle bunu bir dəfəli verəydi, bu da başına çağrı qılardı da. Yəni 63 minə nə qədər müddət aldı? Ya hamısı, bu tükə-tükə verməyin nə mənası var? Xırda-xırda, gəlir burada yetim yesir kimi günün altında qızarırıq. Nəyə lazım? Neçə vaxtı belə mübahisələndirmişsiniz, belə şikayetçisiniz? Əli? Neçə vaxtı belə mübahisələndirmişsiniz, şikayetçisiniz? Əli mübahisə neçə aydı elə gedir də bu xəstəliyə görə cəmağa gələ bilmirdi. Hindi gəlmiş idi. Hindi gəlmiş ki, bizim pulumuzu verdi. Başımıza çara qılar. Sizin borcu qalıblar hal-hazırda? Borçlarımız nə qədər istəyirsən? Hal-hazırda sizə özümüzə borcu var, borcludur. Yoxsa borcumuz yoxdur, borcları yoxdur sizə? Yox, heç kimin nə borcu var burada. Heç kimin borcu yoxdur. Mənim borcum olsaydı, mən pul ala bilərdim. Xeyr, yəni o icra hakimi sizə ödəniləsi pulu hal-hazırda qalığı qalıb qalmayıb, sualım belədir. Mən biraz ağır işidirəm, mənim 84 yaşım var, mən yaşlıdım o. Mənim hayım gedib, vayım qalıb, 84 ildir mən şəhərin mərkəzində yaşayıram. İndi məni atsın qırağa, kətlərə. O kətlərdəki elə adamlar var ki, oradan buradan gəlib şəhərin mərkəzində yaşayır. Mən niyə, mən beyim onunla əski adam. Pulu elə bir dəfəlik verəydim mənə, başıma çara qılardı. Sizin də sözünüz? Gedib aldım hamısı dərələrdə. O pul yarım yedim. Heç torpaq pullarını vasitə verməyəm. Çox dərəlik.
Yaşamaq qədər torpaqlar var da heç bir. Almışdı qardaş. Yağışdan çıxıb yağmura düşmüşük. Həqiqətən şəhərin göbəyində yaşayırdıq. Biz marşrut olmayanda düşürdük peşkom. İndi hara gedək? Masazırda almışıq. Masazırda da bugünkü gündə 8 ay 9 aydır məhkəmələrdəyəm. Gecənin yarısı partdı. Fəhri pul versəydi, fəhri yerdən alardı. 2 dənə uşaqla səhər mənə deyəcək ki, saldat ver. Necə verim saldat? Saldatı harda saxlayım verim? Saldatı ev olsun ki saxlayım verim də. Mənim yoldaşım yoxdur. 2 uşaqla nə etməliyəm? Biz hökumətimizə deyirik ki, Mehriban xanıma deyir ki, xanımları nəzərə al. Hərənin bir özünə görə dərdi var. Cəmaatın pulunu versin. Birinə 2000-dən verir, birinə 3000-dən verir, bizə 1600-dən verir. Xeyir olacaq. Niyə görə? Mənim 30 kvadrat. Belələri olub 3000-dən alanlar. Olub. Çıxmayan da var. Çünki biz avamıq, qara millətik. 5 manat görən kimi çıxırıq. Çıxdı o axırımızda bu yerdədir. Sözüm bu qədər. Evlərin pullarını alanlar 1500-dən narazıdır. Torpaqların da pulların ödənilməyiblər. Bizdə vaxtı acınacaqlıdır vəziyyət. Bizim vaxtı qərarı olmadan məhkəmənin. Məhkəmələr ümumiyyətlə vaxtı istifarişlidir, amma belə qərar olmadan bizim evimizi yanvar ayında sökülüblər, söküblər və bizi özümüzü kölə atıblar. Balam, sökə bilməzsiniz siz bu evi. Amma bunun yiyəsi gəlməmiş heç kim sökə bilməz. Bunun yiyəsi gəlməmiş heç kim sökə bilməz evi. Yıxılarsınız, ehtiyatlı olun. Yox, hansı qərarla sökə bilirsiniz siz bu evi? Hansı qərarla? Keçin ora deyən. Yox, hanı bu evin yiyəsi yoxdur. Evin yiyəsi olmuyor mu? Ev necə sökülə bilər? Baxın, qanunsuz surətdə ev necə sökülür? Baxın, heç bir məhkəmənin qərarı olmadan baxın, görün evi necə sökürlər qanunsuz surətdə. Hamısı baxsın. Bax, baxın. Baxın ki, qanunsuz surətdə ev necə sökülür. Baxın. Cəmaatı qorxuzurlar. Cəmaatı qorxuzlar. Keçirəm də o yana keçirəm. Keçirəm də o yana keçirəm. Köçürmürlər, yalan deyirlər. Yalan deyirlər, məhkəmədədir iş, iş məhkəmədədir. Prosto deyir ki, depozitə qoymuşam da gözü rədd ol burdan. Gözü rədd ol burdan. Bunların hamısı güllələnməlidir, hamısı. Hamısı güllələnməlidir. Bax, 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 polis işçiləri. Hamısı burada ola ola ev sökülür, bax, baxın. Bax, hamısı baba burada ola ola evi sökürlər. Bax, baxın. Baxın. Baxın, baxın, hamısı baba buradadır və evi sökdülər. Görürsünüz ki. Bax, evi sökdülər. Yaxşı, indi mülkiyyətimiz bizdə xüsusi mülkiyyətdir, kupçamız. Hər bir şey yeni tikilmiş mənzil idi, bina idi. Belə, çox pis, çox acınacaqlı. Yəni, heç bir şeyə baxmır Həsənov. Deməli, bunlar əməlli başda cinayətkardırlar da. Yəni, bunu başqa ad qoya bilmərsiniz buna. Nə qədər düzgündür, xüsusi mülkiyyəti söküb. Heç bir kompensasiyada, bilirsiniz necə kompensasiya verir? Konfet kağızı, ona kompensasiya demək olmaz, mümkün deyil. Nə qədər kompensasiya verə bilər sökülmüş evdə? 72 kvadrata, hələ bir bizə ödəyirlər 78.500. Sonra deyirlər ki, çağırmışdı bizi Elşad Həsənov, evimizi sökəndən sonra deyir, evi sökmüşəm də, o şeydə, artıq sökmüşəm də, 130 mini götür, çıx ki nə. Deməli, bizdə uşaqlar, İki raznapul uşaqlardır, biri oğlandır, biri qızdır, tələbələrdir onlar, biri magistr tələbəsidir, biri bakalavr tələbəsidir. Deyir ki, sizə bir otaq düşür. Siz təsəvvür eləyirsiniz, yəni məndə sənətlər də var, yəni sübut da var, video görüntü də var, hər bir şey var. Yəni ki, bir dənə prosto onları təqdim eləyərdik. Biz inanmırıq ki, prezidenti biz fevral ayından yazırıq. DTX, baş prokuror hər bir yerə, amma heç bir belə bir normal bir cavab bizə yoxdur. Yəni, o nə dərəcədə düzgündür? Hal-hazırda bura toplaşan insanlar da sizin kimi problemli insanlardır. Bəli, bəli, yox, onlar hələ bir vaxtında alıblar pullarını, köçüblər sadəcə olaraq onlar
не могут регистрироваться, да, прописка ола билмиллер. Шәһәрдән кенара төшүдләр онлар. Ona görə яны ки наразыдылар ки бизә düzgün пул verilmiyip. Amma bizə yan mən heç bir şeyə qol çəkməmişəm, heç bir şeyə razı olmamışam. İndiyə kimi də tələbimi eləyirəm ki, mənim düzgün 2018-ci ildə yaranmış vəziyyətlə bağlı məhkəməyə də müraciət etmisiniz ya yox? Bu təzəlicə dizi deyim bizdə ailədə yəni xəstəlik baş verirdi. İndi özünüz də başa düşürsünüz. Koronavirus vaxtına düşdü. Həsənov bir dənə inandırım sizə ki, nə qəbul elədi bizi. Nə bir yardım elədi, nə bir bizim bu kirayə pulumuzu ödədi. Heç bir şey, ничего не такого не предоставил с его стороны. То есть icra hakimiyyəti isək bizdə bir dənə sənət var. Bir kvadratı satıblar 4240 manatdan. O evin, sizin evinizin yerini. Bizim yox, bizim ev, bizim qonşuluqda. O evi satıblar, alqı satdı, məndə sənədi var. 4240 manata mənzil satılıb. Kvadratı. Niyə görə? Onlarınki bəyəm divarları qızıldan idi. Bir də soruşmaq istəyirəm ki, niyə ayrı səçkinlik eləyirlər? Niyə bunlar düzgün bazar qiyməti ilə niyə bunlar qiymət vermirlər evlərə? Yəni elə bir şey mümkün deyil. İcra hakimiyyəti, Yasamal rayon icra hakimiyyəti o evi alıb. Hal-hazırda siz baş verənlərdə Yasamal rayon icra hakimiyyətini günahlandırırsınız. Bəli, əlbəttə ki, icra hakimiyyəti başqa kimi günahlandıraq. Bundan əvvəl bir müavin var idi, Elçin Rızaev. İndi imişliyin icra başçısı qoyublar. İndi yəqin oraları talayır. Yusifov Cavanşırla birgə. Deyir ki, bəs şeydir, sizə bir otaq düşür. Yeni tikilmiş 200 ilin mülküdür. 200 ilin mülkünə bunlar deyir ki, yeni tikilmiş. Yenə də deyirəm, mən sənədləri də getirərəm, hər şey dokazat da eləyərəm. Deyir ki, sizə bir otaq düşür. Xeyir olu bizə bir hörmət eləyərim, sizə iki otaq verərim. Niyə? Niyə? Hörmət? Sən mənim xüsusi mülkiyyətimi sən mənə hörmət eləyirsən. Az hörmətdən daha çox. Bunu kim deyirdi? Bunu Elçin Rızayev və Cavanşır Yusifov. İcra hakimiyyətinin məsul işçiləri idi. Birinci mavin idi Elçin Rızayev. Mənim evimin söküləndə də, təsəvvür eləyin, mənim evim söküləndə icra hakimiyyətinin bütün nümayəndələri oradaydı. İstər bu Ramin İsrafilov hüquqşünası olsun. O da insanlara xox gəlir, əməlli başlayanı xox gəlir. Təsəvvür eləyin, mənim evimi 17 yanvar söküblər. Mənim evimin icra probasiya şöbəsində məhkəmədə ayın 21-i yalnız Elçin Rızaev orada qol çəkilib. Təsəvvür edin, 4 gündən sonra həlim icraata başlayır mənim evimin sökülməsi haqqında. Amma ondan qabaq artıq uca sökmüşdülər. Ondan uca yox. İcraata başlamamışdan qabaq sizin evi sökülür. Bəli, mənim subahlarım da var, subahlarım da var. Hələ sökərkən vətəndaşa təzik tutub PFK-ya saldılar. Bəli, məni bu PFK-ya da salıblar. Yəni bunlar hamısı, siz bütün mənim mülkiyyətimi mənim üçün içi dolu vəziyyətdə mənim təsəvvür gözümün qabağında mənim onların sübutları da var, video görüntülər də var. Necə mənim gözümün qabağında mənim mülkümün, mən o mülkü mən təsəvvür edeyim ki, PFK-ya sürükləyib saldılar. Mən 20 ilə görə tikmişdim o evi, 21 ilə görə tikmişdim ki, mən 21 il yaşayacağım, mənim evimi gəlib icra hakimiyyəti sökəcək, mənim bu boydana zor tərqib edəcək. 17-ci ildə, 16-cı ildə mənim hələ o mülkiyyətimi 2016-da mənim 90 min dollara alırdılar, mən heç o evi satmadım. İndi gəlib mənə konfet kağızı göstərir ki, gəl, budur, söz, getməlisən, dövlət əhəmiyyətlidir. Dövlət əhəmiyyətli deyib ki, bazar qiymətinə uyğun verilməlidir bu. Başqa heç cür ola bilməz, yəni mümkün deyil. Bunlar anti-humanizma. İndi hal-hazırda bura toplaşmağımızda məqsəd nədir? İcra başçısı ilə görüşürsən? Bəli, yox, görüşməyə imkan vermirlər ki, icazə vermirlər. O cəmaatla görüşmür. Yox, icazə vermir. Həsənov çıxmır konkret nivayra ki, mən xəstələnərəm deyir. Cəmaatı xəstəliyə salıb özü. İndi deyir ki, mən xəstələnərəm deyir. Mən deyir, qəbul eləmirəm. Suyumuzu kesti, qazımızı kesti. 20 min pul verir deyə mənə. Dedi, götürmürsən, bunu da alıram əlimdən. Sonra gətirdi, 40 min verdi. Mənə 34 kvadratını 29 elədi. Qızı 29 kvadrata 49 min aldı, mənə 40 min verdi. İkinci pulda qıza 15 min verdi, mənə 9 min verdi. Xeyr ola. Gətir pulunu ver. Hələ indiyəcə propiska da olmamış o küçələrdə. Neştahada bir dənə el almışıq. 2000 pul istəyir məndən qaz çəkdirmək. Qazsız, kirdi qazsız qalmışıq. Niyəsin, nə deyorsun?
kullanmışız. Öz torpağımızda Sovetski qaçqını olmuşuq. Ermənistan qaçqını belə ya oturmuşduq da yerimizdə. Sovetski qaçqını olmuşuq. Ev tikirdi belə idilər orada oturardı. Nə idi? Bizə xoş idi də yaşayırdıq da orada da. Əzizlərimizi qoymuşuq orada çıxmış. Yoldaş prezident yığıb ətrafını məmurların hamısını, adam aldadanları. İşığımız kesildi. Aldadırlar onu, pulların dalına keçirlər, mənimsəyirlər. Sonra yazıq başdır onları işdən çıxartmağa. Təzə yerinə adam qoyur. Axıncı pulu da mənimsə. İndi ev tiksinlər Sovetskidə, bütün Sovetski əhli söz verib. Ev tiksələr hamımız gedib evlərə girəcək. Bir otaq da olsa girəcək o evlərə. Çünki bizi yerimizdən tərpətdilər, bizi dərbədər saldılar. Mənim babamın babası da o torpaqda doğulub, mən gedib Məktağı doğulub, burada ev aldım. Niyə? Masazırdan mən niyə gedib palçıqa batmalıyam, şəhər adamıyam mən? Rayondan gələnlər hamısı burada kısa paltar giyinirlər, restoranlarda kezənirlər. Rapskaya min mal, pulsuz. Rapskaya min mal, pulsuz. Araba sahibəsinə diqqət yetirin. Araba sahibəsinə diqqət Sovetski əhalisi, cənab prezidentə, hamısı səs verən insanlardır. Konstitusiyaya riayət edən qanun çərçivəsində öz hüquqlarımızı yaşayırıq. Qanundan kənar heç nə istəmirik. Sadəcə olaraq öz hüquqlarımızı istəyirik. Hüquqlarımız nədən ibarətdir? Əvvəla özünüz bilirsiniz ki, Nərimanov küçəsidir, Sovetski ərazisidir. Üçüncü zonaya aid olan bir ərazidir. Deməli, bizim kvadraturalarımız ümumilikdə əvvəldən düzgün ölçülmədi. Müraciətlər olunsa da yenidən həmin kvadraturalar tətbiq olundu. Ondan da əlavə 1500 manat kvadraturasından bizə kompensasiyalar, belə deyək, satın alma oldu. Nəzərinə, bəzən söhbət belə bir sual meydana çıxdı ki, siz niyə köçürdünüz, niyə alqı satqaya gedirdiniz? Niyə görə alqı satqaya gedirdiniz? Çünki aşağı məhlələrdə, aşağı küçədə qazsızma nəticəsində bir ailə vəfat elədi. Yəni, ailənin bütün üzvləri ölmüşdür. Artıq biz psixoloji təsir altında və sənə və ilaxır, kimisə evini məcbur evində otura-otura sökürdülər. Və biz bu və ya digər səbəblər psixoloji təsir altında biz artıq köçəsi olduq, alqı satqaya gedəsi olduq. Qeyd olundu ki, məhəllə adamlarımız qeyd etdilər ki, bəzi kvadraturalar 3000 manatdan alınıb. Bəli, İsmayılı Qutqaşınlı küçəsindən, Altız Plaza yerləşən küçədən gedib maraqlansanız, oranın əhalisinə, cəmaatına, kvadraturası 3000-3200, bəzi hallarda 3500 manat kompensasiya var, satın almalar oldu. Ancaq Nərimanov küçəsində şəxsən bizə 1500 manatdan verir. Növbəti dəfə müraciət olunanda, çünki hamımızın rifahı bozulub. Bizim konstitusiyamızın əsas məqsədi məramı vətəndaşın rifahıdır. 4 dənə ailəyə 100 min pul verdilər. Sonra hökumət prezidentimiz yardım verdi 500 manatdan kvadratı. 100 min pulu 45 kvadratı yazdılar, 16 min mənə pul verdilər. Oradan da kəsdilər. Bir dənə mən dövrümə... Siz də şikayətçisiniz də bu... Bəli, bəli. Bir dənə mən dövrümə bütün Sovetski belədir. Sovetskinin hansı küçəsində yaşayırdınız? Kranik, bütün Mirza Ağaliyevdir, Kranik Rivoyli, Şostli, hamısı, hamısı. 4 dənə 2 mərtəbəli evə 100 min pul verdi cəmisi. 4 dənə adama 25 min pul düşdü. Kvadrat metriniz nə qədər idi? Kvadrat. Kvadrat 140 kvadrat. 140 kvadrata 100 min pul verdi. Bəli, bəli, 140 kvadrata 100 min. Danışanda deyir ki, yetkiməsindən şahid elə. Kim deyir onu ki, yetkimək istəyir? Maliyyə Nazirliyindən, nə bilim, hamı hər yer. İcra hakimiyyəti nə deyir? Bəli, icra deyir, maliyyə deyir. O vaxtda Elşad müəllim oxuydu, Əzim müəllim. İşə getdim, səhər gəldim, gördüm, iki mərtəbəmə evi söküb dağıdıblar. Yəni sizin şeyiniz olmur, razılığınız olmur? Xeyr, yoksa... xeyr, mən işə getdim, səhər gəldim, gördüm, evi dağıdıblar. Evdə heç kim yox idi? Xeyr, xeyr, heç kim yox idi. Yəni 4 dənə ailə idi, 2 mərtəbələ ev idi. 140 kvadratı 100 min pul verdilər, sonra prezidentimiz sağ olsun, bizə yardım verdi 5 manatdan. 100 mini getirdi, 45 kvadrat yazdı. 100 min pul, 45 kvadrat necə ola bilər? 45 kvadrat, 16 min pul verdi, 4 dənə ailə məndə ki, bacılarım deyil, üçü də xəstə, indi kvadrat qalırlar, mən özüm də inşaatçılarda kvadrat qalırlar. Da belə bir şey, ama yəni ki, dili danışanda da yetkimizdən şikayət edir. Elə şey ol, bizim Allah rəhmət eləsin Heydər Əliyevə, o olsaydı ondan qorxurdular. Allah canlı sağ eləsin, prezidentimiz İlham Əliyevin canlı sağ eləsin, bir dənə göstəriş versin, bizim problemi həll eləsin. Bütün Sovetskin problemini həll eləsin. Yəni, xəbəri yoxdur söhbətlərdə. Bura yeri buradan qovluyurlar, maliyyə yeri maliyyədən qovluyurlar, aparatı yeri aparatdan qovluyurlar, belə şey olur. Hamısını düzəldib, deməli, bugünləri, ya sabahları yenə də görüş olacaq, kiminəsə lazım olan adamlarla görüşəcəklər, lazım olan sözləri deyəcək. Zəng eləcək, çağıracaq, yenə də təzdən çağıracaq bizi bura. Elşadın köyünü oynamara qoyulur. Hanım, məsələ barədə ətraflı bu qədər insan ki yığılıb bura. Ümumi bir, ümumi olaraq bunların problemlərinin həll olunmasını boynuna götürdü mü Elşad Əsas? Yox, heç kim, heç neyi boynuna götürmür. Çünki onun səlahiyyətində olan bir şeydir. O birinci dəfə də boynuna götürməmiş. Hal-hazırda ümumi söhbət oldu və söhbətdən də belə çıxdınız, gəldiniz, indi açıqlama verirsiniz insanlara. Necə başa düşmürsünüz? Ümumi söhbətin məğzi nə
oldu? Baksın insanlar bu kadar gözlüyorlar. Ümumi söhbətin məhzusu odur ki, lazım olan yerlərə ərzələr gedib, deyilib onlara nə lazımdırsa, sözlərinin hamısı deyilib ki, bizim tələblərimiz yuxarı orqanlarının hamısına çatdırılıb. Yəni amma yuxarı orqanlardan hələ cavab alınmıyor. Cavab alın, cavab gözləyin. Neçənci dəfədir bu fikri sizə bildirirlər? Birinci dəfədir yoxdur? Birinci dəfədir. Yəni bu vaxta qədər belə bir şey olmamışdır da. Hal-hazırda birinci dəfədir siz yanına qalxırsınız Elşad müəllimin və o da sizə bu açıqlamanı verir. Birinci dəfə, birinci gün gəlmişik Elşad müəllimin yanına, ərzələrimizlə tələbimizi bildirmişik. Bu günləri cavabı üçün gəlmişik. Cavabını da dedi ki, lazımı orqanlara sizin ərzələrinizi vermişik, cavab gözləyirik. Yəni hal-hazırda cəmaat gözləməlidir. Hal-hazırda cəmaat gözləməlidir. Bəli, gözləməlidir. Birinci dəfə yox. Bu məsələ.